Bu gün 1990-cı ildə keçmiş Sovet İttifaqının qoşun hissələri tərəfindən törədilən 20 yanvar faciəsindən 33 il ötür. 1990-cı il yanvarın 19-dından 20-sinə keçən gecə Bakıya yeridilən Sovet ordusu hissələri İç sakinlərə qanlı divan tutmuşdu. Rəsmi məlumatlara görə, silahlı müdaxilə nəticəsində 140 nəfərə qədər insan həlak olmuş, 700-dən çox adam yaralanmış, 290 nəfərsə ömürlük əlill qalmışdı. 20 yanvar hadisələri zamanı 841 nəfər qanunsuz həbs olunmuşdu. Hərbi qulluqçular tərəfindən 200 ev və mənzil, 80 avtomobil, o cümlədən təcili yardım maşınları, dövlət əmlakı və şəxsi əmlak məhv edilmişdi. Həlak olanlar arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milis nəfərləri olmuşdu. 20 yanvar fəcəətindən 1 gün sonra Qanlı Yanvar hadisəsinə ilk həqiqi siyasi qiymət verən ümummilli lider Heydər Əliyev olmuşdu. O faciədən sonrakı gün özünün və ailəsinin həyatını təhlükə altına qoyaraq Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək kommunist rejiminin Azərbaycanda həyata keçirdiyi qanlı aksiyana qətiyyətlə pisləmiş, xalqımıza qarşı törədilən bu cinayətə, günahsız insanların öldürülməsinə etrazını bildirmişdi. Əbədi Məşəl abidə kompleksi 20 yanvar şəhidlərinin xatirəsini əbədiləşdirmək məqsədi ilə Ulu öndər Heydər Əliyevin təşəbbüsü ilə Şəhidlər xiyabanında Azərbaycanın azadlığı uğrunda mübarizədə şəhid olanlara həsr olunmuş Əbədi Məşəl abidə kompleksi qaldılmışdır. Azərbaycan prezidentinin 2000-ci il yanvarın 17-sində imzaladığı fərmanla 1990-cı il yanvar fəcəəsi zamanı şəhid olanlara 20 yanvar şəhidi fəxri adı verilmişdi. 20 yanvar fəcəəsinə həsr olunmuş 6 kitab. İnqilab Vəlizadə. Qanlı yanvar. Qanlı Yanvar əsərində 20 Yanvar hadisəsinin qurbanı olmuş iki gəncin İlham və Fərizənin faciəsi timsalında 1990-cı il yanvarın 19-dandan 20-sinə keçən gecə xalqımızın tükərl olduğu fəlakət gəlmə alınaraq bədii boyalarla ifadə edilmişdi. Vahid Məhərrəmov Qanlı gecə, qanlı tarix Bu kitabda müəllif 20 yanvar fəcəətinin ağrılarını yaşamış, bu qanlı hadisələri öz gözləri ilə görmüş, bu vəhşiliyin iştirakçısı olmuş insanlarla görüşmüş, onların xatirələrini qələmə almışdır. Vəliyev Öməroğlu İsmail. Qara gündəlik. 1990-cı il. 20 yanvar hadisələri. Tam şəhadətlərin içərisində olan müəllif 1988-ci ildən başlayaraq hadisələrin gündəliyini hazırlamışdı və bu kitaba gündəliyi yalnız 90-cı ilin yanvar hadisələri ilə bağlı hissələri daxil edilmişdi. Rafiq Səməndər Şəhidlər Şəhidlər kitabı əsrlərdən bəri əzilən, küstürülən taleyimizin qara oyanışıdır. 1990-cı ilin ömrümüzə yazılan qanlı, tufanlı, leysanlı günləri qəlbimizdə yanan əbədi bir məşəldir. Bu məşəldin alovu ömrümüz olanı, nəsillər dəyişəni yandıracaq bizi. Hacı Niftalı şıqlar, dünyamızın 20 yanvar faciəsi. Müəllif bu kitabın əvvəlində yazır Mən bu kitabı yazmağa başlayanda fikirləşib adını Dünyamızın ən fəcizli yanvarı qoymuşdum. Lakin məktəb illərində tarixdən oxuduğum 1905-ci ilin 9 yanvar qanlı bazar gününü yad etməsalanda fikrimi dəyişdim. Bizdəki fəcizli yanvardan 85 il əvvəlki yanvar da fəcizəl olmuşdu. Şövqü Bünyatov, 20 yanvar hadisəsi və aprel döyüşlərinin milli ruhumuzun inkişafındakı rolu Kitab ən yeni dövür Azərbaycan tarixində iki əhəmiyyətli hadisənin 1990-cı il 20 yanvar hadisəsinin və 2016-cı ildə aprel döyüşlərinin təhlilinə həsr edilib. Burada Azərbaycanın müstəqilliyinin əvvəlində baş vermiş fəciə və artıq müstəqillik qazanmış gənc respublikanın milli ordusunun əldə etdiyi qələbə arasında müqayisələr aparılır. Azərbaycan xalqı onun qanlı yaddaşında silinməz iz qoyan 20 yanvar faciəsini hər il qeyd edir, öz qəhrəman övladlarının əziz xatirəsini dərin ehtiramla yad edir və bu faciəni heç vaxt unutmayacaqdır.